Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məşğulluq haqqında qanuna edilən dəyişikliyə əsasən iş axtaran və peşə təhsilindən istifadə etmək istəyən vətəndaşlarımıza minimum əmək haqqının 50% həcmində 172 manat təqaüd veriləcək. Bu sözləri Baku, Sİ açıqlamasında millət vəkili Vüqar Bayramov bildirib. Onun sözlərinə görə məqsəd həm daha çox vətəndaşımızın peşə təhsilinə cəlb edilməsi, həm də onların işlə təmin olunmasına nail olmaqdan ibarətdir. İlkin qiymətləndirməyə görə bu, təxminən 15 min vətəndaşımızın peşə təhsilinə cəlb edilməsinə imkan verəcək və həmin vətəndaşlarımız minimum əmək haqqının 345 manatın 50% həcmində təqaüd almaq imkanına malik olacaqlar. Təqaüd almaqla bağlı Dövlət Məşğulluq Agentliyinə və ya müvafiq tədris müəssisələrinə müraciət etmək lazımdır.